Seyit Şaşkı 1889-cu ildə indiki Füzuli rayonunun Horadiz kəndindən adam olub. Seyit Şaşkı xanəndəli sənətinin sirlərini yiyələnmək üçün birinci növbədə nəvvabın yanında olur. Sonra Cabbar Qaryağdıoğlu'dan dərs alır. Seyid Şuşinski ifa üçün mürəkkəb muğam olan çahargahı xüsusi böyük məharətlə oxuyurdu. Özü də həmiş onu mayədən yox, mənsuriyədən başlayırdı. Zildə böyük ustalıqla zəngülələr vuraraq, sonra mayəyə inərdi. Maraqlıdır ki, həyatının son illərində yaşı artıq 74-ə ötmüş Seyid mənsuriyəni eyni şövqlə oxuyurdu. Seyid Şuşinski yaradıcılığında Hafiz Şirazi, Məhəmməd Füzuli, Seyid Əzim Şirvani qəzəlləri ilə yanaşı, Hüseyin Cavidin və Mirzə Ələkbər Sabirin şeirlərinə də müraciət edirdi. Sabirin Millət necə tarac olur olsun, nə işin var şeirini müxalifdə oxuyardı. Seyid Şuşinski siyasi-ictimai mövzuda şeir və qəzəl oxuyan, xalqı mübarizəyə çağıran ilk xanəndə olub. O, bir sıra mübariz ruhlu mahnılar da oxuyub. Seyid Şuşinski Mircəlil, Əbdürəhim Bəy Haqverdiyev, Hüseyin Cavid, Hüseyin Ərəblinski kimi sənətkarlarla dostluq edirdi. Molla Nəsrəddinin bir neçə nömrəsinin çıxmasına maddi yardım göstərmişdi. Ümumiyyətlə, Seyid Şuşinski böyük misenatı idi. O dövrün teatr aktyorlarına çox köməklik göstərir. Özü də aktyor kimi bir sıra rollar oynayır. Seyid Şuşinski cahargahdan başqa Mahur, Nəva, Məsnəvi, Mani, Arazbarı, Heyratı kimi muğamların gözəl ifaçısıydı. O, novator sənətkar olaraq bir çox muğamları birləşdirib, onları yeni variantda oxuyub. Seyid Şuşinski 1965-ci ildə 76 yaşında vəfat edib.